Belə sevgili tamaşaçılar, bura bizim İncədərəsi 3 kəndi birləşdirən bu oymaq Aslanbəyli, Qaymaqlı Kəməri deyilən kəndləri özündə cəm eləyir və bu gün biz Aslanbəylidəyik. Biz gəldik bizim dəyərli qonağımız Türkün böyük Ozanı Aşıq Maqsud Fəryadinin başında cəm olub onun çox böyük sevgilərlə oxuduğu bir mahnının izinə düşdük. Al məni qoynuna Layla de, Layla. Bəlkə də bu mahnını Azərbaycanda çox aşıqlar oxuyub, çox aşıqlar ifa eləyib. Ancaq Maqsud Fəryadinin ifası, deyim ki, daş ürəklərdə belə daşları əritdi və bütün türk dünyasına bir layla dedi. Bəzi insanlar elə sanır ki, al məni qoynuna layla de, layla mahnısı bir ananın bir valaya laylasıdır. Yox, əsla yox. Oktay Xəlloğlu laylasını bilənlər bilir, bilməyənlər üçün isə Maqsud Fəryadı öz ifasında onu açıqladı və bir gözəl klip çəkdirdi. Azərbaycanımızda da çəkildi o kliplər. Ancaq Maqsud Fəryadinin ifası daha möhtəşəm, daha gözəl oldu və bugün biz həmin mahnının izinə düşüb Maqsud Fəryadi ilə məhz elə Oktay Xəlloğlunun yurduna gəldik, onun anası Sabah xalanı ziyarətə gəldik, dəyərli qonaqlarımızla gördüyünüz kimi bütün qonaqlar bizimlədir və biz mərasimimizi davam elətdiririk. İrəldə bizi nələr gözləyir, bizlərdə qalın. Çiçək xanım, Layla de Layla'yı biz orada da oxuduq. İstər qeyd edin, istər etməyin. Sabah ana buradadır. Mən onun xatirinə onu gərək oxuyam. Ondan sonra da bir türk mahnısından vəda edəcəm. Bilirəm, indi sən də deyirsən ki, hədi, buna da dedik qonaqsan, amma bu da uzatdı canım. amma bunu deyim ki, bizim orada hacının biri Noyruz bayramında kətə çörək pişirib gəlinin yanına gedir. Ey bir altında, ey bir kəhərat, əyağında çəhmə cızmalar, əlində gümüş saplı qamçı, atın üstündə bir gözəl halı xurcun, xurcunun heybədə, heybə mi deyirsiniz, xurcun deyirik biz, xurcunun içində 4 tənə əməlli kətə, əməlli təndir kətəsi belə iri. Kətə bilirik də. Bir iki də əntərlik qumaş parça nə isə, yolda gedəndə heybə atın tərkisindən düşür, hacının xəbəri yox. Elə kəndə yaxlaşanda belə bir geri dönür, yoxluyur ki, heybə yoxdur. Geri dönür, biraz da araşdırır, tapa bilmir. Oturur bir daşın başında, möhkəm ağlayır. O arada bir tanıdıq biri bunu görür. Ay hacı, xeyirdir mi, nədir, niyə ağlayırsan, deyir. Deyir, ay, sana qurban olum, gəlinin yanına gedirəm. Atın tərkisindən heybə düşüb, bir yaxşı halı xurcun heybə. İçində 4 tənə əməlli kətə, biraz da ayın oyun var idi içində. Ay, deyir, ay, sağ olmuş, get bir tənə halı xurcun toxud. 4 tənə də kətə pişirtdir, bunun için nəyə oturub ağlayırsan? Deyir, ayə, sana qurban olum, mən xalı xurcuna, içindəki o diğer əşyalara filan ağlamıram. Kətiyə ağlayıram, kətiyə. Kətənin nəyin ağlayırsan? Qorxuram, kətiyi tanımayan biri, kətiyi tapa, onu da götürə qatığa doğruya soğanla yeyə. Ona oturub ağlayıram, yoxsa. İndi mən bilirəm ki, incə dərəsi, kətənin də qiymətini bilir, xalı xurcunun da qiymətini bilir, aşığın sazın sözün də qiymətini bilir. O yüzden biraz uzadıram. Sağ olun, var olun efendim. Du çeşmim qan ağlamaqdan, gözlərim yaş incidir. Qadir qiymət bilməyənlər yaren yoldaş incidir. Dinlə sözüm, al nasihat, danışma cahil ilə. Cahildə bir kəm söz var ki, deysə binbaş incidir. Qadir Mevlam, səbəbkar et bəzirganlar şanına. Yüküm cevahir yüküdür, bakır çatmaz yanına.
sarraf olan qiymət biçsin ləlimə, mərcanıma, sarraf olmayan nə bilir, sanar hər daş incidir. Kök köməci yerin yeddi qatında, başı qardaş bıçağında, dünyanın bir bucağında yerləşən incə dərəmizin söz yükünü, qəm yükünü çəkənlərdən biri də Xəlil oğlu Oqtay oldu. Oqtay dünyaya bir lalə çaldı, laləsi dillər əzbəri oldu. Maqsud Fəryadidən gözəl o mahnının tarixçəsini heç bizim incə dərəmizin özündə belə yetirən olmadı. Bəli, istəklərimiz hardan yarandı, necə yarandı o mahnı, az cana sizlərə də açıqlama verək. Öz gözlərinizlə görün və bir də o şeiri, o havanı, ana mənə layla de, layla deyib başqa yerə yozmayın. Bugün sizin şahidliyinizlə bəzi kadrları sizlərə yetiririk. Oqtayın layla de, layla mahnısının qəhrəmanı bizim, bax, bu evində cəm olduğumuz Vəzuhə xanım. Çoxları düşünür, fikirləşir ki, o xanım hardadır, necə oldu? Əslində, İncə Dərəsinin özündən kənarda heç kim bilmirdi ki, bu xanım, bəli, sağdır. Və Oqtayın layla deyil, layla mahnısını yaşada-yaşada yaşayan Vəzuhə xanım, bax, özüdür. Biz bütün qonaqlarımızla bu xanımı ziyarətə gəldik, bu xanımla görüşə gəldik. Mən özüm üçün də maraqlıdır ki, bu xanımın özünü danışdıraq. Görək necə yarandı o şeir. Vəzuhə xanım, xoş gördük sizi. Bilirsinizmi ki, o şeirin özü qədər, o mahnının özü qədər ən azından sizin özünüzlə də maraqlanırlar. Və Tanrıya mən bugün şükürlər deyirəm ki, qismət oldu biz sizi gördük və sizi də lentə ala bildik. Bugün Maqsud Fəryadi sizinlə görüşə gəldi. Hardan doğdu o içində o yanığı, o ehtiyac ki, Oqtay elə bir şeiri yazdı və təkcə sizi yox, təkcə özünü yox, bütün türk dünyasını ağlatdı o şeiri ilə. O deyirdi ki, bir dəfə bir toy məclisində təsadüfən, heç özü də bilmədən o şeir yarandı. Özünün dediyinə görə elə olmuşdu. Şeir məclisində, bir toyda oturanda niyəsə öz həyatı yadına gəlib. Ayrılmağımıza, nə bilim. Yarandı həyata, belə bir şey də oldu. Yalnız faciəmizdən. Bu hadisə onu çox, çox sarsıtmışdı. Onda çox pisizlər buraxmışdı. İnan, o qədər dans edə bilmirəm, o şeir. Niyə yarandı? Oqtay, qapansın gözlərim, qolların üstə sözünü. Heç dediyini istəmirdim. O söz mənə təsir eləmişdi. Niyə Oqtay elə dedi? Və nəticədə də Oqtay məndən qaba. Gözlərini qapadı əbədiyyətə. Özünüz izin verdiniz və xeyir dua verdiniz Oqtayın ikinci dəfə evlənməyini elədi mi? Ayrı əlacımız, ayrı çıxışımız yox idi. Çünki uşaqlar körpə idi. Uşaqlar da körpə idi, Oqtay da 31 yaşındaydı. Mənim dərdim çarəsiz olduğunu biləndən sonra mütləq evlənməli idi. Oqtay çox mu ağrılar kesirdi sizə? Çox, çox. Elə həmişə ağlayırdı. Bir dəfə dedi ki, ona yoxlama gəlmişdi Tovuzda hərbi komissarlıqda işləyəndə. İnanın Allaha gəldi ki, ağladı ki, heç kimin gücü çatmazdı, əgər sən olsaydın, sən sağ olsaydın məni yoxlama səhvlərimi çıxartdı. Hamısının günahkarı sənsən, sən olsaydın da mən bu qədər. Mən ona işlə bağlı da çox köməkçi idim. İkinci dəfə evləndi Oqtay Xəlloğlu. Evləndiyi xanımdan razı qaldınız mı? Çox, çox, əlbəttə çox razı idim. O növ çox mənə rahat salırdı ki, sən uşaqlardan narahat olma. Mən də ona çox inanırdım, bilirdim, heç yalan danışmaz.
İnanırdım ki, o qədər düz deyir və uşaqlarım doğrudan da yaxşı əllərdədir. Gözəl saxlanır. Balalarınızdan necə razı qaldınız? Əlbəttə, balalarımız da onlar böyükdür, razı qaldıq. Görüşürlər mi balalarınız? Sizinlə görüşməyə gəlir misin? Hər gün qızım, bəlkə gündə 5 dəfə. Oğlumuz hal-hazırda burada olmadığı üçün o da. Hər gün zəng edirlər. Bir damcı səhhətimdə, danışığımda nə bilim, nəsə hiss etsələr, o qədər narahatdır qızım. Özümü öldürərəm, ölməzsən deyirlər. Bugün siz həmin mahnını eşitmək istərdinizmi? Maqsud fəryadı sizin üçün, sizin başınızın üzərində oxuyur. Fəryadı çox xoş gəlib. Hamı eşidir, hamı onun qulağı asırıq. Çox sevirik onu. Maqsud əfəndim, buyurun, xahiş edirəm, bir irəli gəlin. Bəlkə nələrsə demək istəyirsiniz. İnanırdınızmı ki, İncə Dərəsində sizin bax, sevgilərlə ünvanına gəldiyiniz Şeyx xanım sizi bax, həmin xanımla görüşdürəcək, o xanım sağdır, o xanım yaşayır və o tarixçəni özü dili ilə danışacaq, o, bu hadisələri özünüz qulağınızla eşidəcəksiniz, görəcəksiniz. Hətta bizə yağış imkan versə, həmin bağı da çəkərdik, həmin ağacı da çəkərdik. Çox duyğusal bir epizodla hadisələri sizin qədər biz danışa bilmirik əsla, buyurun. Çiçək xanım, ilk öncə bunu demək istəyirəm ki, keşkə bu hadisələr olmayaydı. Mən də bu səbəblə buraya gəlməyəydim, bunları da eşitməyəydim. Amma həyatdır, həyatda hər şey insanlar üçündür. Çox keçmiş olsun deyirəm. Sizə Allahdan şifa diləyirəm. O biri bacımıza da eşq olsun deyirəm. Sağ olsun, var olsun. Oktay Xəlloğlunun manevi huzurunda saygıyla baş eğirəm. Sizin o qeyratınız bizi buraya gətirdi. Oktay Xəlloğlunun əziz ruhu bizi buraya gətirdi. Sizə, Sultan xanıma və burada olan bu proqramda əməyi keçən hər kəsə çox təşəkkür edirəm. Çox sağ olun. Mən haqiqətən bu mahnıyı Türkiyədə yurt dışı proqramlarımda, xarici ölkələrdə sayısız kərə oxumuşam. Çox etkilənərək, yəni məndən hər oxuduğumda bir şey alıb götürən bir mahnıdır bu. Böyün çox qarmaşıq duyğular yaşayıram burada. Yəni, xanımın öz ağzından bunu dinləmək, çox anlada bilmirəm o duyğuyu. Ben bir kez daha geçmiş olsun deyirəm, Allah şifa versin, Allah evlatlarınızı bağışlasın. Və onun anasının elini öptüm. Mənim Türkiyədən bir əziz dostum da var. Hasan bəy, gəl bir zəhmət. Hər o mahnıyı oxuduğum zaman bu ağlayan incə ruhlu şair gönüllü bir dostumdu. Elə bu tədbir üçün, bu havayı, bu gözəl havayı burada tənəffüs etmək üçün mənlə bərabər gələn bir dostumdur. O da bu söylədiyim mahnının bir çox yerdə şahidi olub Hasan bəy də. Böyündə bərabər gəldik, anamızın əlini öptük, bacılarımızı ziyarət etdik. Ben de özellikle bu emeklerinizden ötürü size teşekkür ediyorum. Allah muvaffak etsin. Kardeşimize de acil şifalar diliyorum. Benim de Maksud Bey ifade etti, gerçekten içimdeki duygular karma karışık. Ben yıllar önce bunu dinlediğimde sadece kendim değil, anlattığım insanlar da bunda çok aşırı bir duygu yaşadı. Ve bugün burada yaşadığımız olayı, bu kadar şairin mezarını ziyaret etmemiz beni aşırı derecede duygulandırdı. Şimdi aslında şairler ölmez. Şairler bugün bizimle yaşıyor, bundan sonra da yaşayacak. Onlar ölüydü, dirildi. Sevgililerine kavuştu. Ümit ediyorum bu topraklar bir daha böyle acılar yaşamasın.
böyle tür dramlar ortaya gelmesin. Tekrar saygı ve muhabbetimi sunuyorum size. Teşekkür ederim. Var olasınız. Çok sağ olun. Ben Sabah Ana'nın da azına bir teessüratını almak istedim. Sonra Nafile Hanım'ın yürek sözlerini alak ve sizden o mahnını mümkün mü Maksud Bey? Başınız var olsun. Canınız sağ olsun, ömrünüz uzun olsun. Bak, əziyyət çəkib gəlibsiniz. Mən bilmirəm sizə hansı təşəkkürü eləyəm ki, ürəyim dincələ, sakitləşəm. Əvvəlcə qardaşımız canı sağ olsun. Heç bir xəstəyi 22 il, 23 il bu formu saxlayan yoxdur. Qardaşı, qardaş arvadım, onu bax bu formu saxlayır. Oğlum iki gəlini yarı yolda qovdu. Bilmirəm bu gəlinə mi qılıq eləyəm, bilmirəm ona mı qılıq eləyəm, hasına minnətdarlıq eləyəm. Buna yalvarıram uşaq saxlasın, Farizə yalvarıram gəlini saxlasın. Əziyyətim çoxdur, dərdim çoxdur, deməyə yeri yoxdur. Allahın yazdığı yazılı dözürüm. Canınız sağ olsun Maksud Fəryalı, qonağınla. Deyirəm, hamınız xoş gəlmişsiniz bura. Bura həm Bəzigilin evləridir, həm də elə bilirəm ki, mənim bacımın evidir. Oktay itirəndən sonra biz Vəzi ilə görüşdük, ona qədər görüşməmişdik. Onda Vəziyə bircə kəlmə söz dedim ki, Vəzi, gəl balalarımızın xatirinə, sən biraz özünə yaxşı bax günən. Qoy oğlumuz, qızımız atadan olub da, anadan da olmasın. Mən nə qədər yaxşı ana da olsam, amma əsl ananın yerini verə bilmərəm. Ana nəfəsi sənsən, sən dünyaya gətirmisən, mən də saxlamışam. İndi hər ikimizin evladıdır. Hər ikimizin çox bugünkü günə min şükürlər olsun ki, balalarımız hər ikimizi eyni dərəcədə sevir. Heç vaxt bir-birimizi bir-birimizdən ayrılmır. Mən deyə bilirəm, o mənim ən yaxın, ən belə istəkli bacımdır. Başına bir iş gəlib, mən onun övladlarına sahib çıxmışam. Balalarımdan da, nəvəmdən də, vəzidən də çox razıyam. Allahıma min şükürlər olsun ki, belə gözəl iki dənə bala tapmışam. Ağıllı, gözəl, kamallı. Nafilə xanım sözünün qüvvəti əlavə eləyim ki, Oktayın ən ağırlı günlərinin göz yaşının İçinə axdığı məqamların sirdaşı Nafilə xanım olub. Nafilə xanım çox çətinliklə də olsa onun iki evladını böyüdüb, toylarını edib və bu qadının o qədər böyük bir ürəyi var ki, o evladlara toy edən zaman gəlib Vəzuhə xanımın halallığını alıb ki, halallıq ver, mən sənin evladların toyunu edim. Halallıq ver, mən o toyu ürək sıxıntısından keçirməyim ki, mən analıq qürurunu orada yerinə yetirə bilim. Və beləcə Sabah ananın dediyi kimi, elə həm Vəzuhə xanım, həm Nafilə xanım Oktayın yarı yolda qoyduğu iki xanım əfəndi oldu. Mən operatorumuzdan xahiş edeyim ki, bu balaca Oktay da götürsün. Xəlil oğlu Oktay bugün sağdır, yaşayır. Oktay babasının adını daşıyır, atasının adı isə Xəlil. Xəlil də babalarının adı, Oktay Xəliloğlunun atasının adı. Beləliklə, Oktay Xəliloğlunun yolu izi davam edir. Və bugün göz yaşı ilə bizi seyr edən və bu mahnını elə özünü yaşadanlardan biri və hər birimizin hörmət elədiyimiz çox sevgili Sultan xanım. Şeyx xanım, çox sağ olun. Təşəkkür edirəm bir daha sizə. Mən ürəyimdə çox sözlər var deyiləsi, ancaq o qədər həyəcanlıyam ki, onları sözlə ifadə etməkdə çətinlik çəkirəm. Bu baxımdan mən danışmaq istəmirəm. Çox sağ olun deyirəm. Allah balalarına can sağlığı versin. Allah anasının ömrünü uzun eləsin. Maksud bəyə dərin təşəkkürümü bildirirəm. İnanın, elə vaxt olub ki, mən danışmışam ki, bu axşam o mahnını səsləndirən Sabah xanıma məlumat vermişəm ki, hər dəfə xahişimi yerinə yetirib, ona çox sağ ol deyirəm, bilmirəm necə çox sağ olum çatırım Sabah xanım demiş. Hər kəsə, burada əməyi olanların hər birinə minnətdarımı bildirirəm. Allah hər xanımına can sağlığı versin, səbir diləyirəm onlara. Balalarına xoş vaxt olsun.
anasına ay balam yata bilmirəm. Al məni boynuna ey layla de layla ya. Sevdan başımdan ay maral ata bilmirəm. Al məni qoynuna layla de layla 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 de layla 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 gözəlim layla layla. Balam kervanda yayansın. Layla de bu yatmış baxdım o yayansın. Den ay al saray gözəl nura boyayansın. Al mən qoynuna layla de layla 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 de layla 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 gözəlim layla layla. Balam kervanda yayansın. Layla den ay al saray zalim nura boyayansın. Yatmış ay balam, baxdım o yayansın. Al məni qoynuna, layla de layla, layla de layla, layla layla, layla layla, gözəlim layla. Uzanım dincəlim ay balam qolların üstəyə. Üzümü sökəyim ay yarım xalların üstəyə. Al məni qoy layla de layla layla de layla layla.
gözəlim lay lalay lay. Bu da bizim Xəlil oğlu Oktay, istəkli tanışaçılar, sazımızın, şeirimizin, sözümüzün sevdalıları. Bir mahnının tarixinə, izinə düşüb düz İncə dərəsinə qədər gələn Türkün böyük ozanı Maqsud Fəryadi Qoca bugün Xəlil oğlu Oktayın qəbrini ziyarətə gəldi. O bircə şeiri ilə yaddaşlarda, ürəklərdə, könüllərdə yaşayan Xəlil oğlu Oktayın məzarı başında Maqsud Fəryadi. Şeyh xanım, ilk öncə sizlərə çox təşəkkür edirəm. Sultan xanıma çox təşəkkür edirəm. Sultan xanıma illər öncə demişdim ki, bir hayalim var. Oktay Xəlil oğlunun qəbrini ziyarət edib, anasının əlini öpüb, onun o yurdunu ziyarət etmək istəyirəm və onu bir klip halinə gətirmək istəyirəm. Köküm buradan olması səbəbilə bura mənim də Azərbaycan, heç fark edən bir şey yoxdur. Ancaq oxuduğum əsərlərin, oxuduğum mahnıların içində heç bir mahnı məni Oktay Xəlil oğlunun Layla Dilayla mahnısı kimi etkiləməmişdir. Hər oxuduğum zaman o məndən bir parça alır götürür. Onun manevi huzurunda saygı ilə əyilirəm. Allahdan rahmet diliyirəm. Anasının əllərini öpürəm. Sizlərə də təşəkkür edirəm. Məni davət etdiniz, bu gözəl kəndi gördüm və daha önəmlisi ki, Oktay Xəlil oğlunun qəbrini də ziyarət etdim. Bundan sonra o mahnıyı məndən daha duyğulu dinləyəcəksiniz. Mən ötən il incə günlərində söz verdim ki, mən bütün incəlilərlə inşallah Maqsud Fəryadi sizi görüşdürəcəm. O baxımdan ki, doğrudan siz Türkün böyük ozanısınız bu öz yerində. Ancaq o Layla de Layla mahnısını ki, o yanığı ilə, o gözyaşları ilə ki, ifa edirsiniz, siz bizim üçün çox dəyərlisiniz. Biz sizin könlünüzü öpürük, Tanrı verdiyi o qeyri-adi səsi, nəfəsi sizdə almasın, qorusun inşallah. Bu gələn cəmaata öz təşəkkürümü bildirirəm. Canları sağ olsun, ömürləri uzun olsun, heç övlət dərdi görməsinlər. Mən bir məclisdə Oktay haqda danışanda ağlamamışım. Deyirlər ki, bir elə dərd görənən ağlamayıb. Mən ağlamaram ki, deyirlər ki, yazıq Oktay Xəlil oğlunun ana sağlığı. Ana vüqarı əyilməzdi. Qarşınızda baş əyirəm, sizə can sağlığı arz edirəm, canınız sağ olsun, ömrünüz uzun olsun. Çox sağ olun, əziyyət çəkib gəlmişsiniz oradan bura. Allah hamınızın ölənlərinə rəhmət eləsin, qalanlara can sağlığı versin. Allah Taala heç bir kəsi ailəsiz, başsız qoymasın, övladlarını atasız qoymasın. Bu nə haldır, Xəlil oğlu? Karvan gedir hara yönür? Bu nə yoldur, Xəlil oğlu? Yatan bəxti kim yerdə? Oğlunu qoydun bərələ, qımqımlar bu dərələ yetim qaldı, Xəlil oğlu. Ay məqahir, düdöz dedim, yandı bağrım, köz köz dedim. Nə ağladım, nə söz dedim, dilim laldı, Xəlil oğlu, Allah razı olsun.